Salam dostlar, mənim adım Hacı Hacıyevdir. Son zamanlar hakimiyyətin internetdə insanları təqib etməsi, üç sosial şəbəkə fəalının həbsi, həmçinin Facebookun məhdudlaşdırılması barədə məsələlərin qaldırılması kimi antikonstitusion addımlar bizi məcbur edir ki, internetdə təhlükəsizlik tədbirlərimizi gücləndirək. Mən indi sizə bu məqsədlə istifadə olunan çox rahat və etibarlı sistem, Tor sistemi barədə danışacağım. Bu sistemi kompüterinizə necə yükləmək və quraşdırmaq prosedurunu izah edəcəm. Torun köməkliyi ilə siz internetdə izlənmənizi demək olar ki, mümkünsüz edəcəksiniz. Tor sisteminə qoşulduqdan sonra siz hər hansı bir sayta keçid etdikdə bu haqda məlumat əsas serverə, oradan isə minlərlə layihə iştirakçısının kompüterinə yönləndirilir və beləliklə sizi izləyən adam sizin kim və haradan olduğunuzu müəyyən edə bilmir. Həmçinin əgər Facebook, YouTube və digər sosial şəbəkələr ölkə daxilində, Azərbaycan daxilində məhdudlaşdırılarsa, siz Tor istifadəçisi olduğunuz təqdirdə bu şəbəkələrə çox rahat daxil ola biləcəksiniz. Beləliklə, gəlin indi Tor sisteminin yüklənməsi və quraşdırılması proseduruna keçək. Öncə torproject.org saytına keçək, bu keçidə keçək. Burada biz görəcəyik ki, kompüterimiz hal-hazırda qorunması, izlənməyə qarşı qorunması nə vəziyyətdədir. Gördüyümüz kimi burada göstərilir ki, kompüter hələ ki qorunmur, Tora qoşulmayıb. İndi isə Torun bilavasitə saytına, rəsmi saytına keçək. Burada gördüyünüz kimi bir neçə hissələr var. Buradan download, yəni yükləmə hissəsinə keçək. Bu gördüyünüz düyməni hələ ki basmaq lazım deyil. Hələ ki gəlin biz ilk öncə bu keçiddən demək, digər başqa proqramı, Vidalia proqramını yükləyək. Bu Torun interfeysidir və onu kompüterimizə quraşdıraq. Bu, yəni gördüyünüz əməliyyat və bu hər iki seçənəyi saxlayırıq. Next. Bu gördüyünüz proqram, yəni öz kompüteriniz üçün, stasionar və yaxud laptop öz kompüterinizə quraşdırmaq üçündür. Bəli, budur, biz quraşdırdıq və açdıq həmən proqramı. İnterfeys bax belə görsənir və hal-hazırda sistemə qoşulur proqram, yəni Tor şəbəkəsinə qoşulur. Və budur, artıq qoşuldu. İndi isə biz onun ayarlarını ingilis dilinə dəyişirik. İngilis dilinə nəyə görə məsləhətdir dəyişəsiz? Çünki onda təhlükəsizlik daha etibarlı olur. Və bu gördüyünüz interfeysdə gördüyünüz göstəricilər onu göstərir ki, siz kompüter artıq qoşulub sistemə. İndi gəlin Google Chrome üçün kompüteri ayarlayaq ki, Google Chrome-dan siz internetdə saytlara və yaxud hər hansı bir başqa bir keçid etdikdə təhlükəsizliyinizi təmin edəsiniz. Bunun üçün proxy switch əlavəsini yükləmək lazımdır. Mən yükləmişəm. Ona görə, amma yükləməmişsinizsə bunun yüklənmə qaydasını göstərdim. İndi mən onu deməli əlavələrdən tapacağam və onu necə ayarlamağı göstərəcəm. Budur proxy switch-i. Onun ayarlaması bax bu cür həyata keçməlidir. Demək, gördüyünüz kimi HTTP proxy hissəsində 127.0.0.1 port 81.18, digərində də HTTPS proxy-də də eyni şey, portda da eyni şey, FTP proxy yenə də eyni şey və SOCKS host bölməsində deməli yalnız port 9050-yə dəyişdirilməlidir. Və bu profil name hissəsinə də istənilən ad, istənilən bir ad yaza bilərsiniz və bundan sonra save düyməsini basırıq və ayarlar yadda saxlanıldı
çıxır və sonradan general bölməsindən bu şəkildə ayarlayırıq. Profil 1 hissəsi boş olduğu kimi qalır. Profil 2 hissəsinə isə sizin indi yaratdığınız istənilən ad, mən istənilən ad qoydum, ayarlarını seçirsiniz və yenə də save düyməsini basırsınız. Və salam. Amma indi biz yenə də chik.torproject.org-a girsək, görəcək ki, yenə də sistemə qoşulmayıb. Çünki biz hələ ayarlamaları keçməyimizə baxmayaraq və Tor sisteminə qoşulmağımıza baxmayaraq, bu ayarlamadan sonra yaranan gördüyünüz bu düyməni basmamışıq. Bu düyməni basdıqdan sonra isə artıq yenidən chik.torproject.org-a girdikdə biz görürük ki, artıq sistem gördüyünüz kimi qorunur. Yəni Tor sisteminə qoşulub və siz hər hansı bir sayta keçid etdikdə artıq təhlükəsiz paylaşa bilərsiniz və keçid edə bilərsiniz hər hansı bir linkə. Bu çox rahatdır, çünki bax gördüyünüz kimi indi mən Google-a girdim və mən yerimi Türkiyə kimi göstərir. Baxmayaraq ki, mən indi Türkiyədə deyirəm. Bu düymə çox yaxşı və rahatdır. Ona görə ki, bir düyməni basmaqla siz Tordan çıxa bilərsiniz və Tor sisteminə qoşula bilirsiniz. İndi isə biz təzədən Vidaliyanı açırıq. Deməli, indi Firefox üçün ayarları göstərəcəm. Deməli, Vidaliyanı açdıq, onu sistemə qoşduq. İndi isə Firefox-u, Mozilla Firefox brauzerını açırıq. Mozilla Firefox-la demək, Vidaliya avtomatik qoşulur. Sadəcə yadda saxlamaq lazımdır ki, ilk növbədə Vidaliyanı açmaq lazımdır, ondan sonra artıq Firefox-a qoşulmaq lazımdır. Və gördüyünüz kimi burada heç bir ayarlamaya ehtiyac yoxdur. Google-a da girdikdə, məsələn, görürük ki, mən artıq mənim yerim kimi deməli Almaniya göstərilir. İndi isə yenə torproject.org saytına keçək və artıq bu düyməni download bölməsindən bayaqki düyməni hansını ki basmamışdıq, onu basırıq. Bunu nə üçün edirik? İndi mən sizə deməli USB ilə demək necə qorunmağınızı göstərəcəm. Həmən o düyməni basdıqdan sonra yükləmə başlayır. O yükləmə bitərənə qədər deməli USB barı USB-yə taxırıq. Məsləhət görürəm ki, bunun üçün ayrıca USB istifadə edəsiniz və ora Tordan başqa heç nə yazmayasınız. Və gördüyünüz kimi yükləmə bitdikdən sonra onu ekstrakt etmək lazımdır. Yəni arxivdən çıxartmaq lazımdır və arxivdən çıxartma yeri kimi həmən flaşkanı bunun üçün ayrılmış flaşkanı göstərirsiniz və proqramı həmən flaşkaya arxivdən flaşkaya atırsınız. Flaşkaya ekstrakt edirsiniz. İndi flaşkanı açırıq. Onun üçün də belə bir papka yaranıb, qovluq yaranıb və Start Tor Browser deməli düyməsinin setupını basırsınız və avtomatik belə bir Vidaliyanın interfeysi açılır və siz artıq sistemə qoşulmusunuz. Bunu istənilən digər kompüterdə, internet klubda siz bu əməliyyatı eləyə bilərsiniz və bu zaman kompüterin özünə proqram yüklənilmir. Sadəcə siz bunu flaşkadan açırsınız və biraz gözlədikdən sonra həm də brauzer özünün deməli Torun öz brauzeri açılır və siz bu brauzerdan istənilən keçidi edə bilirsiniz. Bu zaman yəni flaşkadan istifadə edərkən başqa brauzerlardan istifadə etməyin. Torun özünün brauzeri açılacaq siz sistemi qoşulduğunuz andan biraz sonra və siz həmən o brauzerdan istifadə edərək təhlükəsiz internetdə keçidlər edə bilərsiniz
paylaşımlar edə bilərsiniz. Facebook, Google və digər şəbəkələrdən rahat istifadə edə bilərsiniz. Bundan sonra kifayətdir ki, sadəcə proqramı deməli tordan, şəbəkədən ayrılasınız, proqramı bağlayasınız, brauzeri bağlayasınız, USB-dən deməli təhlükəsiz çıxış edəsiniz və USB-ni slotundan budur proqramı bağlayırıq. İndi USB-nin təhlükəsiz çıxış edirik və USB-ni slotdan çıxardırıq. Bu qədər sadədir, yəni. Odur ki, bundan bu cür çox sadə yəni öz təhlükəsizliyinizi təmin edə bilərsiniz. Uğurlar.